Lənkəranda avtomobil aşıb, bir nəfər ölüb, bir nəfər ağır xəsarət alıb. Reportun Cənub Mərkəzinin verdiyi xəbərə görə hadisə Nərimanabad qəsəbəsi ərazisində baş verib. Belə ki, Lənkəran istiqamətində hərəkətdə olan VAZ-2199 markalı 42CA210 dövlət qeydiyyat nişanlı avtomobil yoldan çıxaraq dərəyə aşıb. Nəticədə sürücü hadisə yerində ölüb. Avtomobildə olan sərnişin Liman şəhər sakini 1984-cü il təvəllüdlü Fariz Mövsün oğlu Sadıqov təcili yardımın köməkliyi ilə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb və reanimasiya şöbəsinə yerləşdirilib. İlkin məlumata görə ölən şəxs Lənkəran rayon Qaz İstismar İdarəsinin əməkdaşı Məzahir Ağayevdir. Meyit müayinə olunmaq üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.